Amerika təhsil sistemində həmişə məni düşündürən bir məqam var. Amerikada təsəvvür edin ki, hal-hazırda bütün orta məktəblərin 6-cı sinifindən etibarən yuxarı siniflərə doğru bütün şagirdlərə kompüter paylaya bilirlər. Məktəblərin hamısında səhər və günorta yeməyini şagirdlərə təklif edə bilirlər. Bu isə ölkə üçün əlbəttə böyük bir maliyyə yüküdür, amma bunu uzun illərdir ki, məktəblərdə icra edə bilirlər. Biz isə 10 milyonluq ölkə olaraq düşünürəm ki, təhsildəki problemləri tez zamanda həll edə bilərik. Ola bilsin ki, bizim Azərbaycanda qeyd elədiyim problemlər var hələdir. Ona görə bunları mən qeyd edirəm. Yəni bizim də məktəblərimizdə biz yemək verməyi düşünməsək belə, ən azından şagirdləri kompüterlə təmin edə bilərik. Şagirdlərə kompüter vermək tərəfdarı hələ ki deyiləm, buna qədər hələ yolu var. Amma daha əvvəlki mediaya verdiyim deyək ki, çıxışlardan da yola çıxaraq bunu demək istəyərdim ki, bizim məktəblərimizdə biz siniflərə kompüter qoya bilərik. Bunun üçün bizim imkanımız, resursumuz var.